Salam, hörmətli valideynlər və əziz şagirdlər. Bugün 1-ci sinif riyaziyyat iş dəftərindən səhifə 10 izahına baxaq. Birinci tapşırığımızda eyni rəngli kəpənəkləri say, boş xanalara uyğun sayda nöqtə qoy. Birinci bizə burada boş xananın yanında narıncı rəngi göstərir. Biz narıncı rəngdə neçə kəpənək olduğunu tapmalıyıq, ora həmin sayda nöqtə qoymalıyıq. Baxırıq. 1, 2, 2 ədəd kəpənəyimiz narıncı rəngdədir. Onun üçün bura 1, 2 nöqtə qoyuruq. Keçək digər rəngimizə. Baxırıq ki, yaşıl rəngdə kəpənəyi soruşur. Biz baxırıq ki, burada bir ədəd yaşıl rəngdə kəpənək var. Onun üçün bura 1 nöqtə qoymalıyıq. Sonra qırmızı rəngə baxaq. Qırmızı rəngdə 1, 2 kəpənək var. Onun üçün bura 1, 2 nöqtə qoyuruq. Ən sonda isə mavi və sarı rəngdə olan kəpənəklərin sayını istəyir. Baxırıq ki, sarı rəngdə bir ədəd kəpənəyimiz var. Onun üçün xanaya 1 nöqtə qoyuruq. Mavi rəngdə isə kəpənək baxırıq ki, yoxdur. Onun üçün bura heç nə qoymuruq. Boş saxlayırıq. Bilirik ki, heç nə yoxdursa demək o sıfırdır. İkinci tapşırıqda hər ədəddən 3 sətir yaz. Bu isə 1 sətir, bu isə 2 sətir, bu isə 3 sətir gedir. Burada hər bir damadan bir 0 rəqəmini yazmalıyıq. Baxın, bu damaların içərisində səliqəli olmadı biraz. Bu damaların içərisində 0 yazmalısınız. Bir damadan 1, 0 yazmalısınız. İndi burada tam da belə səliqəli getmir. Bu formada yazılmalıdır. Bu formada bir damadan bir sətir axıra kimi gedib doldurulmalıdır yazaraq. 1 də onun kimi, 2 də onun kimi yazılmalıdır. Üçüncü tapşırıqlarda ədədləri uyğun sayda şarlarla birləşdir. Baxırıq ki, birinci çərçivənin içərisində 1, 2 ədəd şar verilib. 2 baxırıq ki, hansıdır? 0, 1, 2. 2-ni aparırıq, həmin şarlara birləşdiririk. Baxırıq ki, ikinci çərçivədə heç nə yoxdur. Əgər heç nə yoxdursa, bilirik ki, bu 0 deməkdir. Baxırıq, burada isə bir ədəd şar var deyə onu da aparırıq, birləşdiririk. Keçək səhifə 11-ə. 11-də 4-cü tapşırıqda damcıların sayını yaz deyir. Baxırıq ki, birinci, baxın, bir ədəd damcı var, yazırıq 1. İkincidə isə burada heç bir damcı yoxdur deyə bura 0 yazırıq. Üçüncüdə isə 1, 2. 2 ədəd damcı var deyə xananın içərisinə 2 yazırıq. Keçək növbəti tapşırığımıza. Ədədə uyğun sayda dairəni rənglə. Baxırıq ki, hansı ədəddir bu? 1. Demək, xanamızın birini, bir daha doğrusu dairəni rəngləməliyik. Hansı rəngi istəsəz rəngləyə bilərsiniz. Keçirik ikinciyə. Baxırıq ki, burada 2 rəqəmi yazılıb. Biz deməli 1, 2 dairə rəngləməliyik. Keçək növbəti tapşırığımıza. Boş xanaya topların sayını yaz. Gəlin baxaq, neçə top var? Baxırıq ki, bir ədəd top var. Onun üçün bura 1 yazırıq. Bura keçək. Neçə top var? 1, 2. Xanaya 2 yazırıq. Burada neçə top var? Baxırıq ki, top yoxdur. Yoxdursa deməli bu 0-dır. Növbəti tapşırığımıza baxaq. Ədədlərin düzülüş qaydasına uyğun davam et. Baxaq A variantında tapşırığımıza. Baxaq. 1, 2. 1, 2. Demək, hansı qaydaya əsasən verilib? 1, 2. 1, 2. Deməli, 1, 2. Yenə 1, 2. Bu formada düzməliyik. Keçək ikinciyə. 1, 0, 2.
1, 0. Bura artıq 2 olmalıdır. Yenə başlayırıq. 1, 0. Bitdi. Bu formada yerinə yetiririk tapşırığımızı. Keçək səhifə 12-yə. 3, 4 və 5 ədədləri. Birinci tapşırığımızda meyvələri necə düzmək olar ki, saymaq daha asan olsun? Nöqtələrlə göstər. Baxın, burada neçə dənə meyvə var? 1, 2, 3, 4. 4 ədəd meyvə varsa, bura 1, 2, 3, 4 nöqtə qoyuruq. Burada 1, 2, 3 albalı var, 3 nöqtə qoyuruq. Burada 1, 2, 3, 4 və bu da 5. 5 ədəd banan var deyə 1, 2, 3, 4, 5 nöqtə qoydum. Burada isə 1, 2 alma var deyə 2 nöqtə qoyuram. Burada isə 3, 4, 5 rəqəmlərini hər 3 sətirdə bir damadan bir yazmaq lazımdır. Üçüncü tapşırıqda hər meyvədən neçə dənədir? Baxaq, birinci meyvədə 1, 2, 3. Demək, xanaya 3 yazmalıyıq. 1, 2, 3, 4. Demək, xanaya 4 yazmalıyıq. Çünki 4 ədəd meyvə var. 1, 2, 3, 4, 5. Demək, 5 meyvə var deyə xanaya 5 yazmalıyıq. Burada 1 ədəd nar var deyə xanaya 1 yazırıq. Burada 1, 2 banan var deyə 2 yazmalıyıq. Keçək səhifə 13-ə. Dördüncü tapşırığımızda nöqtələrin sayı qədər dairəni uyğun karandaşla rənglə. Baxaq, sarı rəngin içərisində neçə nöqtə var? 1, 2, 3 nöqtə var. Biz 3 dairəni, 1, 2, 3 dairəni sarı rəngdən rəngləməliyik və aşağısına rəqəmi yazmalıyıq. 3. Burada isə 1, 2, 3, 4, 5. 5 ədəd nöqtə qoyulub deyə biz 5 dənə dairəni rəngləməliyik. Və xanamızın içərisinə 5 yazmalıyıq. Burada isə 1, 2, 3, 4, 4 xananı 1, 2, 3, 4 xananı rəngləyirik. Uyğun rənglə və aşağısına 4 yazırıq. Burada da 1, 2, 3, 4, 5 xananı rəngləməlisiniz. Keçək növbət tapşırığımıza. Çərçivələrdə ədədlərin sayı qədər çiçək çək. Burada hansı rəqəm göstərilib? 3. Demək, 3 ədəd burada çiçək çəkməliyik. Kim necə çəkə bilirsə, burada 3 ədəd çərçivənin içərisində çiçək çəkə bilər. Məsələn, mən çəkim. Düzdür, burada səliqəli çox da alınmır. 1, 2, 3, 4. 3 ədəd çəkdim. Siz də 4 ədəd bu çərçivənin içərisində, 5 ədəd də bu çərçivənin içərisində çiçək çəkə bilərsiniz. Keçək növbət tapşırığımıza. Ədədlərin düzülüş qaydasına uyğun davam et. Baxırıq ki, 3, 5, 3, 5, 3, 5, 3, 5, 3. Bu formada yazmalıydıq. Keçək bura. 5, 3, 4, 5, 3, 4. Deməli, 5, 3, 4-dür ardıcılığımız. 5, 3, 4. Bu formada tapşırığımızı yerinə yetirdik. Səhifə 14-də məsələ həlli. Birinci tapşırıqda deyir ki, sayı 4 olanları sarı, 5 olanlar isə qırmızı karandaşla rənglə. Baxaq görək, çiçəklər neçə dənədir, alma neçə dənədir. Baxırıq ki, 1, 2, 3, 4, 5 ədəd almamız var. Sayı 5 olanları bizdən qırmızı rənglə rəngləməyimizi istəyir. Bunları qırmızı rənglə rəngləməlisiniz. Çiçəklər neçə dənədir? Çiçəklər isə 1, 2, 1, 2, 3, 4 ədəddir. Onu isə sarı rənglə rəngləməlisiniz.
çiçəklər isə sarı rənglə renklənməlidir. Bu formada tapşırığımız icra olunur. Keçdik növbəti tapşırığımıza. 4 ədədinə uyğun təsvirləri çərçivəyə al. Birincidə baxaq görək 4 dənədir, yoxsa? Gəlin sayaq. 1, 2, 3, 4. Demək, birinci tapşırığımızda 4 ədəd şəkil təsvir olunub. Ağac şəkli təsvir olunub. Onun üçün bunu gəlin çərçivəyə alaq. Uyğundur. İkincidə baxırıq ki, 1, 2, 3, 4, 5. Bu uyğun deyil. Bunu çərçivəyə almırıq. Çünki 4 dənə olanları deyir çərçivəyə alın. Bax, görək kitablar 4 ədəddirmi? Gəlin sayaq. 1, 2, 3 və 4. Demək, 4 kitab var. Bizdən də 4 ədəd olanları çərçivəyə almamız istəyir. Deməli, biri də budur. Keçdik. Bura nə yazılıb? B, I, R. 1. Demək, bu 4 deyil. Baxdıq. 2 yuxarıdadır, 1 yuxarıdadır. 1, 2, 3. Bu da deyil. Neçə çiçək var? 1, 2, 3. Bu da 4 dənə deyil deyə bunu da çərçivəyə almırıq. Deməli, burada 2 ədəd təsviri çərçivəyə alırıq. 4 dənədir. Üçüncü tapşırıqda çiçəklərdən 3-ünü sarı, 4-ünü çəhrayı, 5-ini isə qırmızı karandaşla rənglə. Burada istədiyiniz 3 çiçəyi sarı rəngdə, məsələn, 1, 2, 3-ünü sarı rəngdə. 4-ünü, məsələn, çəhrayı rəngdə. Çəhrayı rəngdə, məsələn, 1, 2, 3, tutaq ki, 4-ünü çəhrayı rəngdə. Digər 5 dənə də qalır, onu da qırmızı rənglə rəngləyirsiniz. Bu formada tapşırığımız yerinə yetirilir. 5 qırmızı, 4 çəhrayı, 3-ünü sarı. 4-cü tapşırığımızda yumurtaların sayı qədər xananı rənglə və boş xanaya da uyğun rəqəmi yazaq. Baxırıq, burada neçə ədəd yumurta var? 1 ədəd. Bir xananı rəngləyirik və 1 yazırıq. Burada neçə ədəd var? 1, 2, 3. 3 yazırıq və 3 xananı rəngləyirik. Növbətidə isə 1 dəqiqə zəhmət olmasa. 1, 2, 3, 4, 5. Yazırıq 5 və 5 xananı 1, 2, 3, 4, 5 xananı rəngləyirik. Burada isə 1, 2, 3, 4 yumurta verilib deyə 4 yazırıq və 4 xananı rəngləyirik. 1, 2, 3, 4. Bu formada tapşırıqlarımızı yerinə yetirməliyik. Keçək növbəti sualımıza. 5-ci tapşırıqda qırmızı şarlar Lalənin, yaşıl şarlar Samirin, göy şarlar isə Aynurundur. Hər uşağın neçə şarı var? Uyğun sayıları boş xanalara yaz. Baxırıq ki, Lalənin neçə şarı var? Qırmızılar Laləninkidir. Gəlin sayaq. 1, 2, 3, 4, 5. Demək, Lalənin 5 şarı var. Samirin isə yaşıl şarlardır. Gəlin yaşıl şarları sayaq görək. Samirin neçə şarı var? 1, 2, 3. 3 dənə də Samirin şarı var. Aynurun şarları isə mavidir. Mavi şarları da sayaq. 1, 2, 3, 4. Demək, Aynurun da 4 şarı var. Növbəti tapşırığımıza baxaq. Hər birinin sayını boş xana uyğun sözlə birləşdir. Baxaq, neçə dənə ananas var? Sayaq. 1. Yazırıq. 1. Və 1 sözünə birləşdiririk. Keçək. Neçə dənə digər meyvəmizə baxaq. Portağal. 1, 2, 3. 3 dənə portağal var. 3 yazırıq və hərflərlə 3 daha doğrusu sözünü tapıb rəqəmi birləşdiririk.
Qarpız neçə dənədir? Baxırıq ki, 2 qarpız var. 1, 2. Deməli, 2 yazmalıyıq və 2 sözünü aparıb birləşdiririk. Armud baxaq neçə dənədir? 1, 2, 3. 3 ədəd armud var deyə yazırıq 3. Bəs çiyələk neçə dənədir? Baxırıq ki, çiyələk 1, 2, 3, 4, 5 ədəddir. Yazırıq 5. Və aparırıq 5 sözünə. Bəs nar neçə dənədir? Nar baxırıq ki, narımız burada yoxdur. Yoxdursa, deməli, ora nə yazmalıyıq? Yoxdursa, deməli, o 0-dır. 0 da buradadır. Bunu da aparırıq 0-a. Bu formada tapşırığımızı yerinə yetirdik.